Salam əziz abunəçilərimiz. Bugün sizə kişmişli bulkanın hazırlanması qaydasını göstərəcəm. Bizə lazım olan ərzaqlar: 2 stəkan süd, stəkanlar 200 qramlıqdır. 1 stəkan şəkər dozu, 1 stəkan su, 100 qram duru yağ, 1 çimdik vanil, 1 dolu qaşıq droş, çay qaşığı, yarım çay qaşığı duz, 100 qram şit yağ, 1 bütöv yumurta lazım olacaq. 1 yumurtanın da ağın əlavə edəcəyik xəmirə, sarısın üzünə çəkməyə saxlayacaq. İndi unu əlavə edək. Un nə qədər getsə deyəcəm. Beləliklə, xəmrimizə 1 kilo 300 qram un getdi. Görürsünüz, çox gözəl xəmir alınıb. İndi xəmrimizin üstünü örtək, qoyaq haradasa bir saat yarıma mayalansın. Əziz abunəçilərimiz, gördüyünüz kimi xəmrimiz çox gözəl mayalanıb. İndi onu kiçik kündələrə salaq. Əziz abunəçilərimiz, gördüyünüz kimi xəmri kiçik kündələr halına saldı. Çoxları kişmişi xəmrin içinə qatır, ancaq mən heç vaxt elə eləmirəm. Çünki onda kündələr arasında düzgün paylaşmır. Birinə az düşür kişmiş, birinə çox düşür. Ona görə mən tək-tək, hər bulkanın arasına tək-tək qoyacam. Hər bulkanın içində 7-8 dənə kişmiş qoyduğunuz bəsdir. Alınan xəmirdən 32 dənə bulka çıxdım. İndi qoyaq bunları 1,5 saat dinlənsin. Sonra yumurtanı çəkib qoyaq soğuya hazırlansın. Üzərini təmiz dəsmalla örtək, qalsın. Deməli, yarım saat xəmir dinləndi. İndi üzünə yumurta çəkək, süd əlavə edək. Üzərinə yumurtanı çəkəndə çox ehtiyatla çəkmək lazımdır ki, xəmir yatmasın aşağı. İndi aparaq qoyaq sobaya hazır olsun. Sobanı 180 dərəcəyə qoymuşam. Üzləri də çox gözəl qızarıb. Gördüyünüz kimi çox gözəl alınıblar, yup yumuşaq. Baxın, nə gözəldir. İki də çox gözəl pişib. Dadı da çox gözəldir. Xoşunuza gəldisə siz də hazırlayın, nuşcanlıqla yiyin.
layk qoymağı, kanalıma abunə olmağı unutmayın. Rəy və təkliflərinizi kommentdə yazın. Sağ olun, salamat qalın.